Deməli, bayağı iki videoların birinde demiştim ki, bəs Şuayablar dağının mağaralarına keçəcək. İri de mağaralar var burada. Həqiqətən iridir. Bura mağaradan çox zağa sayılır və yaxud da Rusya'da buna grot deyirlər. Böyle qəşəng mənzərəsi var buranın. Yaşayış yeri deməzdim. Heyvanların daha çox izləri görünür burada. Heyvanların izi daha çox görünür. Və bu da arxada Qayıblar dağına olan mənzərədir. Və bütün vadiyə belə baxmaq olur. Belə görüm. Eyvah. Bəzi mağaralarda sümüklər tapdıq. Onlar ehtimal ki, heyvan sümüklərdir, amma araşdırmaq lazımdır. Belə baxanda monolit qayadan ibarət deyil bura. Belə bax elə. Monolit qayadan ibarət olmadığına görə buranın uçma ehtimalı böyükdür. Burada amma geoloq üçün bura çox gözəl yerdir. Orada belə plastlar görünür və yaxud da qatlar. Burada qatlar görünür. Araşdırmaq üçün bunlar çöküntü suxurlardır, sedimentlər, çöküntülərdir. Burada iki bıçat da var. Divarda. Deyərdim. Ola bilsin, ola bilsin. Buradan belə ritual məqsədinə istifadə oluna bilər. Elə bir ehtimal da var, amma yaşayış yeri konkret görünmür. Yuxarıda bir də mağara tapdıq, orada mağara fason bir şeydir, bir zığa tapdıq. Orada görünürdü izlər. Yəni qazaq izləri var idi, amma burada heç nə yoxdur. Bəlkə də olub üstü örtülüb. Belə amma quş fekaliya izi var. Yuxarıdakı yuvadan tökülüb. Belə qatlardır. Belə maraqlı yerdir, bura gəlməyə dəyər. Turizm üçün çox süper yerdən biridir. Gəlmək olar. Bura trekin gəlmək olar. Gəzinti eləmək olar bura. Gözəl yerdir. Sağ ol.